Şef Milyonla bugünləri ev şəraitində çox dadlı sütdən pendir hazırladım. Abunə butonuna basın ki, ilk yeni videolarım paylaşım olanda siz görəsiniz və kommentlərdə çox istərdim ki, fikrinizi də yazasınız. Bəs siz necə pendirlər hazırlayırsınız? Südü qaynatmışdım, 3 litr süd qaynatmışdım, 1 litrini götürdüm, 2 litrdən hazırlayıram pendiri. Belə, indi bunu yandırıram, belə, orta xotda qoyuram. Dürəndən qalıb deyənə soyuqdur. Biraz lap qaynar olmamalıdır, ilıqdan isti olacaq. Belə, barmaq saxlamaq olsun da, o şəkildə, elə, lap qaynar olmamalıdır. Süd burada isti olana qədər, içinə gidən. Əzə qalar, ingridiyentləri hazırlayaq. Mili, Amilisin, bəsdi də? Partladın. Maladiz, ağızın bulaqasır. Gəngi deyəm mən. Xaladinikın üstünü çox sevir. Gid. Bizə lazım olan ingridiyent 4 dənə yumurtadır. Ağlı, sarılı. 4 xorey qaşığı da xama. Belə. 1, 2, 3 və 4. 4 xorək qaşığı xama əlavə etdim və indi bunları yaxşıca belə qatışdırıram. Hazır oldu. Yumurta da, smetan da belə. Qazın altını söndürdüm. Elə temperaturda olmalıdır ki, barmağı belə salanda barmaq yanmamalıdır. Hazırladığım yumurta ilə smetanı tökürəm südün üzərinə. İçinə. Qatışdırıram. Qatışdırandan sonra o qazı yenidən yandırıram balaca xotda. Çürüməyini gözləyirəm. Belə duz da əlavə edirəm. Qazı yandırıram. Balaca xotda qaçdırıram və çürüməyini gözləyirəm. Asta-asta çürüməyə başlayır. Bir neçə cür pendir hazırlamaqda reseptlərim var, hazırlayıram. İnşallah hamısını bir-bir paylaşacağım sizinlə. Çox istərdim ki, siz də nə şəkildə, yəni südlə, qatıqla, nə qataraq, necə eləyərək yəni pendirlər hazırlayırsınız. İnşallah yazarsınız. Əsas təmiz süd olsun. Yəni, nəstəyəşi. Yəni, karobkada olan sütlərdən yox. Amma karobkada olan sütlərdən də pendir hazırlamaq olur. O da yenə bilirsən ki, özün hazırlamışsan evdə. Nə ingridiyentlər içində var tərkibində. Ondan da qəşəng alınır. Amma mən həmişə çalışıram ki, doğurçu sütdən olanda elə pendir hazırlayın. Pendir tam çürüdü. Baxın, aşağı. Tam hazır oldu. Belə, indi bunu süzürəm. Süzgəcin içinə çoxları marli eləyir, amma mən marli eləmirəm. Bir parçanı ayırmışam, çit parçadır, pambıq, şey üçün. Pendir hazırlayan da istifadə edirəm. Rahat olur mənə bununla. Belə, bu şəkildə. İndi buradan. Belə, qəşəng. Pendir sevənlər. Cürbəcür pendirlər hazırlaya bilərsiniz. Ətri qəşəngdir. Hələ ki, südün və belə qəşəng tam gəlir. Burada nə qaldı? Heç nə qalmadı. Bu suyu da
siz istifadə edə bilərsiniz. Bununla qəşəng bulkalar hazırlaya bilərsiniz. Bunu saxlayırlar, ayran da edirlər və doğa kimi də doğada istifadə edirlər. Yəni atmadan çox şeylərdə istifadə edə bilərsiniz. Pendir qabları da satırlar, pendir süzmək üçün də. Məsələn bu şəkildə eləyirəm. Yəni hamının evində olduğu da, yəni qab və süzgəc. Belə daha rahat. İndi bunun üstünü qəşəng bağlayıram. Yumru şəkildə alınacaq bir də pendir. Bunun üzərinə kim istəsə, yəni ağır bir şey qoymaq lazımdır. Suyu tam sıxılsın. Mən qantel istifadə edirəm. Birinci büyük qoyuram. Kimin evində varsa, super. Yəni istifadə edə bilərsiniz. 3 dənə eləyəcəm. Tam 7 kilo bu hamısı. Üçü də bir yerdə. 7 kiloluq ağırlıq qoydum. Süzülsün. Tam süzülüb, hazır olub. Və açıram. Parça bütünləmi özünə götürüb. İndi pendiri taxtaya fırladıram. Çıxardım artıq. İndi ölçürəm. 2 litrdən nə qədər pendir alınıb bizdə. Ama indi pendiri üzərinə qoyaq. Baxaq nə qədər oldu. Bismillah. 597. Yəni 600 qram. Evdə hazırladığım pendir hazır oldu. İndi isə doğraya dadına baxaq. Bu, ən çox sevdiyim olduğuna görə ilk bununla paylaşıram. Çox dadlıdır. Əsas da şirin çayla çox ləzzət verəcəyim. Siz də hazırlayın. Nuş olsun!